sırası olur. Transformers 3, 4-cüsü də çıxdı, hətta səhvləmirəmsə. Mən çox izləyə bilmirəm o tipli filmləri, amma bizə orada da filmdə nədən bəhs edir? Hansısa başqa planetdə dəzgahlar, maşınlar var ki, bunlar süni intellektə malikdirlər və onlar dünyanı işğal eləməyə çalışırlar. No как, Spike? Двигатель уже работает. Bax, və ondan sonra da dünyadakı olan o həmin o süni intellektə malik olan maşınların müqaviməti ilə rastlaşırlar və ortada belə bir məsələ yaranır. What the fuck is this? Super 8 filmi, biraz uşaqlar sünidov, biraz uşaqlar sünidov, biraz uşaqlar sünidov. Say again, please. Houston, we have a problem. Film J.J. Abrahamsın filmidir, Spielberg'dir. Zakroy glaza, pozhalosta. Prodüstriydi o filmin. Orada da hansısa aydan mı? I don't know. Yoxsa başqa planetdən gələn bir yad qüvvələr var idi. Onların mübarizəsi var idi. Hətta bir komediya janrında çəkilmiş Mars hücum edir. Jack Nicholson orada prezident rolunda iştirak edirdi. Bu yaxınlarda onu televiziyalardan birində də verdilər. Çox maraqlı bir xəbər idi. Və əslində maraqlı bir filmdir. Və orada Marslıların dünyadakı olan insanlara nifrəti və nəticədə çox komik zəmində axırda bir qadının ifasında olan bir When I'm calling you mahnı var, o zil səsə gedir və bu mahnı həmin bu marsları çox narahat edir və onların hamısının beyni partlayır ondan sonra. Təbii ki, komediya yanaşma var idi, amma bu yaxınlarda bir film oldu. Arrival filmi, ingiliscəsi, Azərbaycanca gəliş deyə tərcümə olunurdu. Bu filmdə isə yenə dünyaya gələn yad planetlər var idi. Onların gəmiləri yəni dünya üzərində dururlar və bunun üçün onların dili ilə anlayan bir adam lazım olur və bir lingvist tapırlar. Oh, Mary, Mother of Jesus, Jesus of Nazareth. Həmin xanım lingvist o şəxslərlə kontakta keçir. Əlaqəyə girir və nəticədə onlardan nə istədikləri məlum olur. Kinonun film sonunda tam müşahid olunmur əslində nələr baş verdiyi. Sadəcə həmin o gəlmələrin gəlişi biraz zaman məkan anlayışını dəyişir sanki ortada. Yəni əslində biraz qəribə film idi, Villeneuve-un filmi idi, Denis Villeneuve. Похоже, моему коллеге нужен стакан воды. O da tay Hollywoodda yaxşı rejissorlardan biri kimi artıq sayılmağa başlayıb. Bax, bu Skyline filmi isə ənənəvi filmdir. Yəni təxminən sonunu bildiyiniz bir filmdir. Onu əvvəlcədən deyim. This is Sparta! I'll be back.